Qabil müəllim, qonşu İranın müxtəlif şəhərlərində 28 dekabr 2017-ci tarixində etirazlar başlayıbdır. Nə dəyişdi bu günlər ərzində? Məncə İran xeyli dəyişəcək və İran əvvəlki İran olmayacaq. Və orada hələ ki proseslər sönmüyübdür, davam edir. Bugündən proseslərə Güney Azərbaycan əhalisi də qoşulacaq, amma mitinqlər şəklində, küçə yürüyüşləri şəklində deyil, dinç şəraitdə. Və üstəlik də bu proseslərə müəyyən qüvvələrin də, fövqəl qüvvələrin də qoşulacağını istisna etmirəm. Amma bəzilərinin dediyi kimi bu məsələdə Səudiyyənin əli var, nə bilim Amerikanın əli var, İsrailin əli var. Bu məsələyə mən inanmıram. Çünki bu sözün həqiqi mənasında xalq çıxışları idi. Ölkədə bir inqilabi vəziyyət yaranıbdır. Bu inqilabi vəziyyət sosial problemlərə dirənir. Yoxsulluq səviyyəsində yaşayan, ondan sonra xeyli işsiz olan bir ölkədə ölkənin neo-imperialist, ekspansiyanist siyasət yürütməsi təbii ki, belə bir narazılıqlara gətirib çıxarmalı idi və gətirib çıxartdı da. İndi belə demək mümkündürsə, İranda bu hərəkat reformatorların işinə daha çox yarandı. Əslində, ola bilsin ki, bu hərəkatı planlayan, həyata keçirən mühafizəkar qüvvələr idi, amma əslində mühafizəkar qüvvələr bu məsələdə daha da ciddi itkiyə məruz qaldılar. Bundan sonra İranın dəyişməsi, orada ciddi silahların getməsi məcburi olacaq. Xalq dirənməkdə davam edəcək və əgər növbəti dəfə xalqı aldatsalar, bu dəfə xalqın qisasımı deyim, imtihanımı deyim, daha ağır ola bilər. Qabil bəy, son aylarda Azərbaycan və Avropa Şurası arasında gərginlik yaşanır. Bugün məlum olub ki, Milli Məclis Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin tərkibində dəyişiklik edibdir. Bunun səbəbləri nədir? Nə baş verir? Belə deyək, mətləbin dərin səbəblərini dəqiq bilmirəm. Amma hər halda nümayəndə heyətinin tərkibinin dəyişilməsi, oraya təzə qan gətirilməsi məncə işin aktivliyini, sürətini artıra bilər. Bir də ki, Avropa Şurası ilə münasibətlərin, Avropa Birliyi ilə münasibətlərin qurulması Azərbaycanın xarici siyasət strategiyasında önəmli yerlərdən birini tutur. Şəxsən ölkə prezidenti cənab İlham Əliyev bununla daha çox maraqlanır və Ermənistandan sonra Ermənistanın Avropa Birliyi ilə tərəfdaşlıq haqqında saziş imzalamasından sonra Azərbaycanın da buna bənzər addımlar atacağı gözlənilən idi və bu addımlar atılmaqdadır. Bu ayın sonlarına qədər Avropa Birliyinin xüsusi nümayəndə heyəti Bakıya gəlir. Söhbət aviasiya məsələlərinə həsr olunacaq. Yəni Azərbaycandan Avropa ölkələrinə, Avropa ölkələrindən Azərbaycana təyyarə uçuşlarının həyata keçirilməsi məsələləri haqqında sazişin paraflanması gözlənilir və yəqin də ki, paraflanacaq. Daha sonra isə Azərbaycan tərəfi Avropa Birliyi ilə daha uzun müddətli sazişlərə imza atmaq üçün hərəkətə keçəcəyi proqnozlaşdırılır. Bir sözlə, Azərbaycan xarici siyasəti balanslı siyasət yeritsə də qərb yönümlü siyasətin həyata keçirilməsinə də mühüm əhəmiyyət verir. Qabil bəy, bu günlərdə Rusiyanın baş nazirinin müavini Dmitri Rogozin Bakıda Azərbaycan prezidenti ilə görüşübdü. O, Azərbaycan və Rusiya arasında ticarət əlaqələri müzakirə edibdi. Azərbaycan və Rusiya arasında əlaqələri münasibətləri necə dəyərləndirirsiniz bugünkü məqamda? Normal dəyərləndirirəm və hətta belə hesab edirəm ki, bu bölgədə Rusiya üçün ən etibarlı və güclü müttəfiq Azərbaycan ola bilər. Baxmayaraq ki, Rusiya siyasətçiləri əhalisi cəmi cümlətəni heç 3 milyona çatmayan, iqtisadiyyatı isə ölü vəziyyətində olan Ermənistanla əlaqələr qurmağa daha çox üstünlük verirlər.
Amma Azərbaycanla da münasibətləri qənaətbəxş hesab etmək lazımdır. Çünki Azərbaycan bir dəfə Rusiya ilə çox böyük məbləğdə silah alqısına görə saziş imzalayıb. Bu saziş artıq müddəti başa çatıb. Lazım olan silahlar da Azərbaycana göndərilib. Rogozinin bu səfəri çox yerində olan səfər idi. Çünki Azərbaycanın daha modern, yeni nəsil silahlara ehtiyacı var. Və mən güman edirəm ki, bu silahların alınması istiqamətində ümumi razılıq əldə edilibdir. Abi, bəy, təşəkkür edirəm müsahibəniz üçün. Çox sağ olun. Siz də sağ olun. Sağ olun.